Təəssüf ki, pasientlərimizin əksəriyyəti təzyiq xəstəsidir. Bu fikri Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin kardiologu Aynur Əlizadə Səhiyyə televiziyasına müsahibə verərkən deyib. Bugün hipertoniya ilə beynəlxalq mübarizə günüdür. Əslində təzyiqlə bağlı çox məlumatlar verilib, maarifləndirmələr apardıq. Lakin bizə müraciət edən xəstələrdə görürük ki, yetərincə təzyiqdən əziyyət çəkən insanlar var. Onun üçün bu haqda yenidən məlumat vermək istəyirik. Yüksək təzyiq bir çox ağırlaşmaları gətirib çıxardır. Bəzən pasientlər təəssüf ki, buna ciddi yanaşmırlar. Lakin sonda miokard infarktı, insult, böyrək çatışmazlığı, iri damarların cırılması kimi xəstəliklərlə rastlaşırlar. Yəni, normada təzyiq 140-90 mm civə sütunundan aşağı olmalıdır. Şəkər xəstəliyinə əziyyət çəkən insanlarda isə bu rəqəmlər daha aşağı olmalıdır. Yəni, əgər yüksək təzyiq varsa, yanaşı digər ürək xəstəlikləri varsa, ciddi yanaşılmalı, mütləq şəkildə həkimə müraciət olunmalıdır. Və bəzən pasientlər qeyd edir ki, mən hər hansı bir narahatçılıq hiss etmirəm. Mütləq şəkildə deyil ki, təzyiq yüksəkliyi zamanı hər hansı bir ağrı olsun, baş ağrısı olsun, bəzən sadəcə ürək döymələrin sayı artır, bəzən ürək sinədə ağrılar ola bilər təzyiq yüksəlməsi zamanı. Yəni, orqanizmdə olan hər hansı bir dəyişiklik ciddi nəzərə alınmalıdır. Həmçinin hər hansı bir narahatçılıq yoxdursa belə, yüksək təzyiqlik varsa, həkimə müraciət olunmalıdır. Xatırladaq ki, 17 may Ümumdünya arterial hipertoniya ilə mübarizə günüdür. Arterial hipertoniya, arterial təzyiqin 140/90 mm civə sütunundan yuxarı qalxması halıdır. Birinci dərəcəli arterial hipertoniya ayrıca bir xəstəlik sayılır və onun əsas aparıcı əlaməti arterial təzyiqin yüksəlməsidir. İkinci dərəcəli arterial hipertoniya simptomatik olur və bu zaman təzyiqin yüksəlməsi başqa xəstəliklər nəticəsində əmələ gəlir.